Lənkəranda yağan aramsız leysan yağışları kənd təsərrüfatını iflic edib. Göyşaban kəndində hektarlarla çəltik sahəsi tamamilə su altında qalıb. Lənkəranda son günlər davam edən aramsız leysan xarakterli yağışlar rayonda çəltikçiliklə məşğul olan təsərrüfatlara ciddi ziyan vurub. Rayonun Göyşaban kəndində 220 hektar çəltik sahəsi sel suları altında qalıb. Yəni bu sel gəlib basıb pis vəziyyətə qoyub bizi. Artıq demək olar ki, ikinci gündür su qətiyyən çəkilmir, əksinə biraz da çoxalır. Bizim adi bir latokumuz, onun bir dənəsinin dəyəri 3-5 manat arasıdır. Onun bir dənəsinin maya dəyəri 3-5 manat arasıdır. Biz hər hektara 350 dənə demək o latokdan vururuq. Yəni ştil olarak vurulur. Bu da hardasa 900-1000 manata yaxındır. İndi o 1000 manatı da mən 23'ə vuranda 23.000 manat edir, sadə bir hesabdır. Mən burada 45-50 hektara yaxın ştil əkmişəm. 50 hektarın demək olar ki, 40 hektarı, 35 hektarı tam pis vəziyyətdədir. Çünki xırda ştillərdir deyənlər, onlar 2-3 gün bu vəziyyətdə qalsa, demək olar ki, ondan istifadə eləmək, o gələcəkdə ondan məhsul götürmək çox çətindir. Mütəxəssislər xəbərdarlıq edir. Əgər 2-3 gün ərzində su çəkilməzsə, bu il çəltik məhsulunda kəskin qıtlıq yarana bilər. Təsərrüfatda əkin işlərinin demək olar ki, tamamlandığını və cəmi 5 hektar sahənin qaldığını bildirən sahənin aqronomu Böhtənən Fərziyev vəziyyətin kritik olduğunu vurğulayıb. Bura bax, bunu nümunə mən sizə göstərim. Bax, görsən, bu bizim toxumumuzdur, görsən, bu toxumdur. Bu toxumdan cücərti almışıq, demək bu hazırda ştil şəklindədir, fikir verin. Bunu əkirik, gələcəkdə insanların rifah halı yüksəlsin və ərzaq təhlükəsizliyindən köməkdir, dayadır. Mənim sığorta şirkətlərimizdən narazılığım var. Mən xahiş edirəm bir daha, yəni imkan daxilində düzdür biz 200 hektar yer sığorta edirik. Amma ən azından heç olmasa bizə bir dayaq olsunlar, bir 10 hektara mı, 20 hektara mı köməkli eləsinlər, 30 hektara mı. Biz hər il sığorta ödənişimizi edirik, lakin təbii fəlakətlər olanda bizə qarşı heç bir qayğı, heç bir isti münasibət olmur. Mən yenə deyirəm, sığorta şirkətlərinə üzümü tuturam və onlardan xahiş edirəm ki, bir gəlib baxsınlar, görsünlər bizim vəziyyətimizi nə vəziyyətdəyik.